2015-2016-cı il mövsümü üçün AFFA tərəfindən 17 yaşadı futbolçular arasında keçirilən Azərbaycan çempionatında artıq qış fasiləsidir. Yarışda mübarizə aparan digər komandalar kimi Xəzər Lənkəran komandası da istirahətdən sonra hazırlıqlara başlayıb. Azərbaycan çempionatında baş məşqçi Ağadadaş Həmidovun rəhbərliyi altında çıxış edən Xəzər Lənkəran komandası ilk dövrəni 13 xalla 9-cu pillədə başa vurub. 12 qarşılaşmada bu nəticəyə nail olan cənublular fasiləyə qədər gözlənilən oyunu nümayiş etdirə bilməyiblər. Komandanın çalışdırıcısı bunu müxtəlif səbəblərlə izah edir. Qar yağış olduğuna görə biraz uşaqlar hazır olmadılar oyunlara. Bir 5 futbolçumuz xəstəli ilə əlaqədar oyunlara gələ bilmədilər. Yəni fikirləşirdi ki, hardasa 6-cı yerdə 1-ci övrəni başa vuray. Təəssüf ki, yəni oyunlar belə alındı. Lənkəranlılar qış təlim məşq toplanışına yanvar ayının 10-undan başlayıblar. Bu hazırlıq 20 gün davam edəcək. Komanda 2-ci dövrədə ilk oyununu isə doğma meydanda Neftçi komandasına qarşı keçirəcək. Ümumi fiziki hazırlıqla bu həftəni ancaq məşğul olacaq. Yəni 2-ci həftə ki qaldı, 2-ci həftəni o texnik, taktik işlərdir ki, 3-cü həftə ki oyuna hazırlıqdır ki, o da ki oyun planı üzrə, yəni taktiki məsələlərdir, yəni standart vəziyyətlərdir, onları işləyəcəklər uşaqlar. Qeyd edək ki, Xəzər Lənkəran Neftçi komandaları arasında ilk görüş Bakılıların 4-0 hesablı qələbəsi ilə başa çatmışdı. Elnur Ələkbərov, Farid Əliyev, Lənkəran.